qazancımız yoxdur. Mən də banca kredit verəsiyam. Ayda 700 manat kredit veririm. Mən bunu hardan alım verim? Qazax rayon kənd sakini Vilayət Omarov bildirir ki, Qarabağ müharibəsərlidir. O bu ildən təqaüdünün kəsilməsinə etiraz edir. Şikayətçi əlavə edir ki, onun işi rəki olmadan pensiyasını kəsiblər. Məsələnin araşdırılmasını xahiş edən vətəndaş ölkə başçısından müraciət edir və ona kömək olunmasını xahiş edir. Hörmətli prezident, cənab ali başkomandan. Mən vilayət Umarov Məhəddə oğlu Qazax rayonunun Astanbəyli kəndində yaşayıram. 1-ci Qarabağ müharibəsi əlliyəm. 2-ci qrup əlliyəm. İndi yana gəldər, çar şey yaxşı idi. Təqaüdümü alırdım, rahat da yaşayırdım. İndi 21-ci ildən bəri mənim təqaüdüm kəsiblər. Nəyə görə kəsiblər, mənim xəbərim yoxdur. İndi burada araşdırmalı nə var ki, araşdırma orada hər şey yazılıbdı. Araşdırma düzgün deyilsə də məni çağıring, oraya bir komissiya təşkil edin. Mən gəlim orda yoxlasınlar məni, baxsınlar, görsünlər mənim nə də xəstəliyim, nədir. Əyəri məyəsim nədir, onu düzaltsınlar. Ya mənim pensiyamı düzaldın da. Bu mən təqəssüz mən yaşaya bilmirəm axı. 99-cu ildən bəri mən pensiyalıyım. İşim yox, üzüm yox. 3 oğlum var, üçü də işləmir. Mən nə ilə dolanmalıyam? Mən indiyə qədər də heç kimə müraciət edə bilməmişəm. Həmin yəni, mən də bir yer yaşayırdım da, mənim qazancım bəs eləyirdi. İndi də mən görürəm ki, nə nə onlar işləmir, nə mən işləmirəm. Bizim qazancımız yoxdur. Mən də banka kredit verəsiyam. Ayda 700 manat kredit veririm. Mən bunu hardan alım verim? İşim yox, gücüm yox. Mən satlad şeylərimi də satdım bu 5-6 ay ərzində satıb vermişəm. Daha mənim çatılması bir şeyim yoxdur. Mən özüm məcbur olmuşam sizə müraciət edirəm. Xahiş eləyirəm, eləyirəm sizdən. Mənim ya pensiyamı düzəldin, ya mənim bu kredisimi sildirin oradan. Sizin imkanınız var da bunu sildirə bilərsiniz. Mənim yoxdur bu bir elə imkanım ki onu sildirəyim mən. Mən sizdən artıq dələlə xahiş eləyirəm. Mən Rəcəb Baba Şortdan da xahiş eləyirəm. Bizim prezidentimiz Deputatımız Səməd Seyidovdan xahiş eləyirəm. Mən bunu qayədən kimə deyim, kimə müraciət edim? Bizim dərdimizə kim ağlamalıdır? Biz vaxtil ağladıq, biz özümüzü irəli verdik. Canımızı fəda verdik biz. Biz indi bizsizsiniz indi duranlar. İndi siz bizə köməkdarılıq eləməlisiniz axı. Biz nə ara? Biz kimin uğrunda getmişdik? İndi bir yardım əlinizi uzadın da nə mənim? Mən belə yaşaya bilmərəm axı. Belə də mən öyrəşməmişəm axı. Məndə niyə axlar altında qalmalıyam? Mən vallar başa düşə bilmirəm cənab prezident. Yenə sizdən müraciət edirəm. Mehriban Əliyeva xanım, sizdən müraciət edirəm. Mənə bir köməkliyin. Mənim ya bu pensiyamı ödəyən qutarsın getsin. İstəmirəm mən bu şey pensiyanızı alsın. Mən istəmirəm. Mənim kreditimi ləğv eləyin, kreditimi. Kreditimi qutarın mən pensiya almasam da olar. Ancaq munu bağlamayın siz ala. Mənim pensiyamı verin. Mən gəlim kreditimi özüm ödəyim də. Nə var sənin burada? Bu sizin əlinizdə bir su üçün bir şeydi. Nə və böyük bir şey yoxdur axı. Böyük bir summadır. Ey, cəmi 13000 manatdır. Bunun nə var sizin alınızda bu heç nədir. Tullion çölə gəldicəkdən mən vallahi başa düşə bilmirəm. Məndə sözlə tərif də edə bilmirəm. Mən nə təri deyim sizə? Nə təri müraciət edeyim ki? Ki mənim vallahi deməyə sözüm yoxdur mənim. Xahiş eləyirəm. Mənim pensiyamı Sal Babaev cənablarına deyin ki, qaytarsın yerinə. Deyirlər ki, nə guya bunu kəsməmişik, müvəqqəti bağlanıb da. Bu müvəqqəti 5-6 şey, şey olar, 5-6 ay. Bu 5-6 ayda mən hər şeyimi satdım, qutardım. Mənim yoxdur kreditdə verəsi bir şeyim. Mən bu 5-6 ay hava qımı təşəcəcəksən.